Mağaza bağlanır və bütün məhsullar zərərinə satılır. Gördüyünüz kimi bunlar hamısı təmiz təbii dəri Türk istehsalı sabolardır və 30-50 manat civarında satılır. Məsələn, bu sabo 30 manatdır hal-hazırda. Təmiz təbii dəridir. Mağaza bağlanır deyə hamısı zərərinə satılır və bunlar depoda olan məhsullardır. Niyə bu qədər uzun çəkdi, niyə bağlamırsınız deyənlərə cavab olaraq deyim ki, bunlar bizim depoda olan məhsullarımızdır. Mağaza çox böyükdür bizdə. 145 kvadratlıq mağazadır və bir bu boyda da depomuz var və depoda olan məhsulların tək-tək burada olan məhsullar azaldıqca gətiririk. Bütün bu məhsullar bitəndən sonra artıq mağaza bağlanacaq və mağaza bağlanana qədər Türkiyənin, məsələn, Aquamarina'nın məhsullarıdır. Bu modelləri Türkiyənin müxtəlif firmaların təmiz təbii dəri bu modelləri çox uyğun qiymətə, həm klassik, həm sport, həm yaz-yay kolleksiyasını 30-50 manat civarında əldə edə bilərsiniz. Qış modellərini isə baxın, qış modelləri hələ də var, yavaş-yavaş yığırıq. Qış modellərini isə 60 manata əldə edə bilərsiniz. Bu sport modelləri isə 50 manata kifayət qədər model var mağazada. Yaxınlaşın mağazamıza. Hamısı təmiz təbii dəri Türkiyə istehsalı modellərdir. Eynəklər də 10 manata qoyduq. Baxın, hamısı digər mağazalarda 20, 25, 30 manat olan eynəklərdir. Bunlar da 10 manata qoyduq cəmi. Organik eynəklərdir. Baxın, mən sizə bir şey göstərim. Baxın, Bloom Mall artıq bağlanır. Baxın, mağazaları hamısını ofis eləyirlər və bir çox mağazalar bağlanır. Biz də buna görə artıq bağlanırıq.